Assalamu alaikum, değerli bacılarım, değerli kardeşlerim. Bak bu söz, inanın çok hoşuma gelir, istedim sizlere bir de hatırladım. Cennet ve cehennemin de kıymeti. Cennet bahalıdır, amma de pulsuzdur. Cehennem ise de pulludur. Hakikaten de çok ibretli sözdür. Şehadet kelimesi neçedir? Pulsuzdur. Dəstəmaz almaq neçedir? Pulsuzdur, git dəstəmazı al. Namaz kılmaq için pul lazımdır mı? Yox. Namuslu yaşamaq neçedir bəs? Quran oxumağa mı pul lazımdır? Tərbiyəli olmağa, şərəfli yaşamağa, günahdan korunmağa, bəs nə qədər pul lazımdır? Heç nə, pulsuzdur. Gəlin bir də cəhənnəmin qiymətlərinə baxaq. Namussuzluq, pulla. Qumar, pulla. İçki, pulla. Zina eləmək istəyirsən, pulla. Şərəfsizlik, pulla. Haramların hamısı, pulla. Cəhənnəmə aparan bütün yollar pulludur. Həqiqətən də çox dəhşətdir. Allah təala insanlara cənnəti vəd edib, pulsuz rəhmətim, insanlar üz döndərir. Amma pul xərcləyirlər ki, gedib cəhənnəmdə yansınlar. Pul xərcləyirlər ki, zina eləsinlər, cəhənnəmə düşsünlər. Həqiqətən də insanoğlu bədbəxtdir. İnsanlar pullu cəhənnəmə qaça-qaça gedirlər, amma havayı olan cənnətdən üz döndərirlər. Uca Allah bizlərə əsl müsəlman olaraq bu dünyadan köçməyi nəsib eyləsin. Amin.